az təminatlı ailələrin nəzərinə ünvanlı sosial yardımı necə əldə etmək olar? Təbii ki, Daxili İşlər Nazirliyi tərəfindən görülən bütün bu tədbirlər bizim təhlükəsizliyimiz üçün də odur ki, yaxından iştirak edək bu tədbirlərdə onlara dəstək ola. Çünki dövlət bizə dəstək göstərir, biz o dəstəkdə birgə olmalıyıq. Elə dövlətin göstərdiyi dəstəklərdən biri həssas təbəqələrə verilən dövlət dəstəyidir. Söhbət ünvanlı sosial yardımdan gedir. Görəsən, bu yardım necə təyin olunur? Ümumiyyətlə, bu yardımdan kimlər yararlana bilər? Yardımın məbləği nə qədərdir? Ətraflı məlumatı nə etməlidən biləcəyik? Sosial yardım alma hüququna az təminatlı ailələr malikdir. Bu yardım dövlət büdcəsinin vəsaiti hesabına maliyyələşdirilir. Bəs görəsən, ünvanlı sosial yardım almaq üçün nə etmək lazımdır? Sosial yardımın təyin olunması, verilməsi və verilməsindən imtina edilməsi qaydaları inzibati icraat haqqında qanunla müvafiq icra hakimiyyəti orqanı tərəfindən müəyyən edilir. Sosial yardım, ünvanlı sosial yardım təyin edən komissiyalar tərəfindən təyin olunur. Yardımın alınması müvafiq icra hakimiyyəti orqanının mərkəzləşdirilmiş elektron informasiya sistemi vasitəsilə həyata keçirilir. Zanla müəyyən edilmiş qaydada 8 yaşında himayəsində uşağı olan analar, 18 yaşını çatmamış himayəsində məhdud fəaliyyət qabiliyyəti, yəni əlilliyi olan valideynlər və əlillik dərəcəsi müəyyən edilmiş şəxslər, az təminatlı ailələr ünvanlı sosial yardımdan faydalana bilərlər. Bununla bağlı aidiyyatı üzrə, bilirsiniz ki, Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinin aidiyyatı sayt var. Elektron sistemdə müraciət olunaraq, müraciət deməli, elektron qaydada vətəndaş şəxsən özü müraciət edir və orada tələb olunan punktlar elektron qaydada doldurulub, göndərilir. Təsdiq edildikdə ki, həqiqətən də müraciət edən şəxsin ünvanlı sosial yardım alma hüququ var. Sosial yardım onu almaq üçün müraciət edilən ayın birindən etibarən bir il müddətinə verilir. Yardımın məbləği ailənin orta aylıq gəliri ilə hər bir ailə üzvünün ehtiyaclarına əsasən hesablanır. Bəs görəsən, ünvanlı sosial yardım kimlərə şamil olunmur? Cəza çəkmə müəssisəsində olanlar, ahıllıq, yəni yaşı artıq keçmiş şəxslər, hansı ki, qocalıq təqaüdü alırlar, qocalar evində olan şəxslər və həqiqi hərbi xidmətdə olan şəxslər təbii ki, ünvanlı yardımdan faydalana bilməzlər. Vətəndaşlarımız imtina cavabı verildiyi təqdirdə bir üst quruma, yəni Nazirliyin səlahiyyətlisinə müraciət edə bilər bununla bağlı. İmtina məktubunu aldığı gündən bir ay müddətində aidiyyatı üzrə inzibati məhkəmə müraciət edib hüquqlarını reallaşdıra bilər. Qeyd edək ki, az təminatlı ailələr təyinat müddəti bitdikdən sonra sosial yardım almaq üçün təkrar müraciət etmə hüququna malikdir.